Və bəzi insanlar özlərinə sual verə biləcək qədər böyümürlər həyatda. İnsan özünə sual verə biləcək qədər böyüməyəndə ki, ruhsal olaraq, mənəvi olaraq və ya düşüncə baxımından uşaq qalır. Belə məqamlarda həmən insanların böyüməsi üçün insanlıq məktəbinin ustadları onlara suallar ünvanlayırlar. Məsələn, Sakrat kimilər, Konfutsi kimilər, Budda kimilər və yaxud da Zenon kimilər və ya peyğəmbərlər və yaxud da səmavi kitablar. Bunlar, belə deyək, insanlıq məktəbinin ustadları və insanlıq məktəbinin nəzəri baniləridirlər. Bunların insanlara ünvanladığı suallar, insanın özü ilə bağlı olan suallar həmən insanın şəxsiyyət olaraq böyüməsini əsas hədəf qarşısına qoyan məsələlərdən biridir. Məsələn, bəzi mətnlərdə və mənbələrdə var ki, belə bir sual verilir bəzən insana ki, onlar özlərini mi yaradıblar, yoxsa onları yaradan mı var? Bu bir sualdır, insana ünvanlanan bir sual. İnsanın özü ilə bağlı düşüncəsini təmin edən bir sualdır. Yəni, ümumiyyətlə, mənim yaradılışımın əvvəli nədir? Misal üçün, belə bir sual insan özünə verir bəzən. Hardan gəlmişəm? Və məni yaradan səbəb varmı, yoxsa yoxmudur? Bu sual insanı düşündürür, özünə qaytarır. Və yaxud da, məsələn, bəzi müqəddəs mətnlərdə, mənbələrdə var ki, deyilir insanlara ki, doğru yolu tapan, həqiqəti tapan bir insanın təlimlərini dinləmək, onun sözünə qulaq asmaq daha yaxşıdır, yoxsa həqiqətdən uzaq olan və doğru yoldan xəbəri olmayan bir insanın ardınca getmək və onu tabe olmağa yaxşıdır. Yəni, bizi müqayisəyə dəvət edir həmən bu sual. Götür, öz, biz, fikirləş ki, bu, xüsusən indiki dünyada bu qədər məlumatın çox olduğu bir dövrdə mən eşitdiyim hər bir şey qəbullanmalıyam-mı və ona tabeliyi göstərməliyəm-mi, yoxsa safçülük eləməyi başarmalıyam? Bunlar həmin o insanlıq məktəbinin ustadları tərəfindən bizlərə verilən bəzi suallardır. Bu suallar həmin o özünə sual verməyi başarmayan insanları bəzən böyüdür, onları inkişaf elətdirir. Onlarda özü ilə maraqlanmaq xüsusiyyətini aşılayır.